Ard arda təhlükəni gözləyirik, amma İrana qarşı hazırda böyük bir qınanma var. Həm Rusiya-Ukrayna müharibəsinə görə, həm də bu proseslər fonunda İran indi hər hansı bir təhlükə törətməyə risk eləyərmi? İran müstəbiddir, qatildir, cəlladdır, amma axmaq deyil. İran xüsusi xidmət təşkilatları, Müdafiə Naziri, Müdafiə Yardım Naziri orada axmaqlar oturmayıblar. Onlar gözəl bilirlər ki, Azərbaycana indiki şəraitdə və yaxın dövr gələcəkdə hər hansı bir agresiv, radikal addım İranın sonunu iplə gətirəcək bir addım olardı. Onlar intihar etmək istəməzlər. Hər halda buna ümid edirəm. Yox, əgər intihar etmək istəyirlərsə, eftanaziyanın ən müxtəlif yolları var. Elçin bəy, beynəlxalq təşkilatlardan, müxtəlif ölkələrdən də İrana sanksiyaların tətbiqi vacibdir. Böyük bir qınanma yoxdur, amma düzdür, müxtəlif ölkələr açıqlama verib, amma biz Rusiya-Ukrayna müharibəsi ilə bağlı İrana qarşı olan kampaniyanın daha böyük olduğunu görürük, xüsusilə də Rusiyaya pua verməsi fonunda. Azərbaycanla bağlı İran tərəfinə hər hansı bir ciddi təzyiq olacaq mı sizin fikrinizdə? Təzyiqlər artıq var. Təzyiqlər davam edəcək. Hətta anons da verə bilərəm ki, yaxın vaxtlarda, bu həftənin sonunda və yaxud da yaxın iki dekadada İrana qarşı çox geniş sanksiyalar paketi tədbiq ediləcək. Birincisi, İranın İslam İnqilab Keşikçilər Korpusunu ABŞ 10 il əvvəl təxminən terror təşkilatı kimi tanımışsa, Avropa Birliyi də bunu etməyə hazırlaşır. Avropa Birliyi əgər Sepahı terror təşkilatı kimi tanıyarsa, bu Avropa ilə ABŞ-ın siyasətinin İrana qarşı sinxronlaşması olacaq. Yəni, İranla nüvə məsələsi ilə bağlı aparılan danışıqlar bir mənalı olaraq dayandırılacaq. İranı kimsə icazə verən deyil ki, nüvə silahı əldə etsin. Çünki İran adekvat hakimiyyətə malik deyil. Yəni, onlar şizofreniyanı xarici siyasət səviyyəsində qaldırmış bir hakimdə idarə olunan bir insanlardır. Yəni, bu ölkə ilə, bu İran hal-hazırda Şimali Koreyadan belə təhlükəli bir ölkədir. Ona görə də İrana qarşı sanksiyalar daha da sərtləşəcək. İran tək bizi hədələmir. İran Ukraynanı da dünən hədələdi. İran unudur ki, dünya birliyinə qarşı çıxmaq, küləyə qarşı su atmaq kimi bir şeydir. O su onun özünə qayıdacaq. Və yaxın müddətdə İrana qarşı daha geniş miqyaslı sanksiyalar olacaq. İran-Rusiya əlaqələrinə yenidən baxılacaq və İran düşünməsin ki, Rusiya, Çin, Qətər və digər ölkələr onunla müttəfiqdir. Xeyr, onlar situativ müttəfiqlərdir və vəziyyət qərizləşən kimi, çətinləşən kimi İranı meydanda tək qoyacaqlar. Amma İran bizim ona etdiyimiz yaxşılıqların müqabilində bu cür nankorluq elədi, bu cür xainlik elədisə təbii ki, onda cavabını alacaq.